Mənə həmişə qəribə gəlirdi ki, kollektiv ruhu zayıf olan cəmiyyətlərdə kommunizm yaxud sosializm ideyaları daha böyük dəstək tapır. Sanki insanlar ruhi boşluğu sərt ideoloji ilə doldurmağa, fərdi acizliyi məstəlici dogma ilə kompensasiya etməyə çalışırlar. Yəqin bu səbəbdən Edward Banfield'in kitabının müqəddiməsi diqqətimi cəlb etdi. Bu kitab siyasi toplumun mədəni, psixoloji və əxlaqi durumu haqqdadır. Bu yanaşma bizim Amerika mədəniyyətimizdən fərqli olan mədəniyyət haqqdadır ki, birgə fəaliyyətə əngəl törədən faktorları nəzərdən keçirir. Bu kitab Cənubi İtaliyada yoxsul və yerdə qalmış kənd haqqdadır. Birbaşa və maddi maraqlarını adlayaraq ümumi rifah uğrunda fəaliyyət göstərə bilməyən cəmiyyət haqda. İnkişaf etmiş cəmiyyətlə geridə qalmış cəmiyyət arasındakı fərqi tanınmış Amerikalı politolog Edward Banfield ailə maraqlarının cəmiyyət maraqları ilə toquşduğu məkanda axtarır. 1955-ci ildə İtaliyanın cənubundakı Montegrano kəndində bir müddət vaxt keçirən politologun gəldiyi qənaətlər üstündən nə qədər vaxt keçsə də kifayət qədər maraq doğurur. Geridə qalmış cəmiyyətin əxlaqi əsasları. Kitabında Banfield bir kəndi mikrokozm kimi götürərək uğursuz cəmiyyətin portretini çəkir. Müəllifin tablosu Cənubi İtaliya mədəniyyəti, fırçası isə amoral ailəçilik adlandırdığı anlamdır. Amoral ailəçilik deyəndə Banfield ən dar mənada ailə maraqlarından savayı ümumi fəaliyyət sərgiləyə bilməmək problemini nəzərə tutur. Bu mühitdə insanları yalnız özləri və ən yaxın ailə üzvləri düşündürür. Geniş anlamda ətraf cəmiyyət və toplumun rifahı onların vecinə deyil. Montegrano'nun 3400 nəfər əhalisi var. Buranın sakinləri əsasən fermer yaxud günəmuz işləyən adamlardır. Bu kətdə qəzet dərc olunmur. Rəsmi elanlar hökumətin inhisarında olan təmbəki dükanında divara vurulur. Şəhərin 20-25 nəfərlik elitası bütün günü bir yerə yığışıb domino oynamaqla vaxt keçirir. Bundan savayı onlar heç bir faydalı işlə məşğul olmurlar. Montegrano'nun tacirləri bilirlər ki, kəndə yol lazımdır, amma heç kim uzaq hökumət idarəsinə məktub yazmır. Çünki çoxları haqlı olaraq hesab edir ki, bunun xeyri yoxdur. Montegrano'da heç bir xeyriyyəçi təşkilat yoxdur. Rahibələrin idarə etdiyi yetimxana dövlət tərəfindən maliyyələşir. Kənd əhalisi buraya bir qəpik də iyanə vermir. Kətdə iki kilsə var ki, onlardan birinə Sicilyalı kəndlinin oğlu, o birisinə varlı tacirin oğlu başçılıq edir. Bu kilsələrin xeyriyyə işləri ilə heç bir əlaqəsi yoxdur. Bazar günü möcüzə zamanı gəzdirilən iyanə boşqabına çoxları pul atmır. Atan da adətən yarım setdən çox pul qıymır. Yaxşı iş görmək istəyən adamı da hamı şübhə və ya paxıllıqla qarşılayır. Hətta müqəddəslər də təvazökarlıqlarına baxmayaraq ancaq özlərinin qayğısına qalırdılar. Hər halda insan çiy süd əmib, deyə gənc müəllim kətdə altruizmin yoxluğunu izah edir. Ola bilsin, Montegrano kəndinin bərbad durumunu başqa ənənəvi səbəblərlə izah etmək olar. Məsələn, Montegranoların çoxu kasıbdır. Yeməyə çörəkdən başqa bir şey tapmırlar. Yoxsul adamların dolanışıq qayıqlarından başqa heç nəyə vaxtı çatmır. Yaxud kəndli savadsızdır, heç nə qanmır. Biliksiz adamlar toplumundan bundan artıq nə gözləmək olar? Marksistlər deyə bilərlər ki, kənd sinfi mübarizənin qurbanıdır. Belə ki, yuxarı sinif, aşağı sinifi əsarətdə saxlayır. Onlara dirçəlməyə imkan vermir. Kommunist deyər ki, torpağı olan kəndlilər status quo-nu qorumaqda maraqlıdırlar. Ona görə də kollektiv əməl mümkün deyil. Tarixçilər iddia edə bilərlər ki, əsrlər boyu insanlara edilən zülm onları impotent hala salıb, zavallılar indiyədək də özlərinə gələ bilməyiblər. Amma Banfield'in gözündə bunlar səbəbdən daha çox bəhanə xarakteri daşıyır. Bu insanlar öz rifahlarını yaxşılaşdırmaq üçün əllərində olan imkanlardan belə yararlanmırlar. Onları bərbad duruma salan təkcə obyektiv faktorlar yox, həyata münasibət, əxlaqi dəyərlər ümumi mədəniyyətdir. Fakt budur ki, sökülmüş məktəb divarını təmir etmək yaxud qabığı soyulmuş kilsə qapısını rəngləmək üçün Montegranolarda kifayət qədər vaxt və bacarıq var, amma heç kim bunu etmir. Əvəzində hamı kimisə günahlandırmağa, qeyri-effektiv hökumətdən şikayət etməyə üstünlük verir. Banfield'in yaşadığı İtaliyada Amerika silahının sayəsində 2-ci Dünya müharibəsindən sonra demokratiya var, yəni Montegranolar öz hökumətlərini seçməkdə azaddırlar. Amma insanların siyasətə münasibəti qeyri-ciddidir. Vətəndaşlar bir gün xristiyan demokratlara səs verir, o bir gün sosialistlərə, başqa gündə kommunistlərə. Siyasi partiyalar əhəmiyyətli rola malik deyillər. Doktor Franco Gino 1945-ci ildən sonra Sosialist Partiyasının yerli dayağını yaratmağa qərar vermişdi. Amma partiyaya üzvlük haqqı gündəmə gələn kimi Montegrano da maraq öldü. Partiya işinə zibindən biraz pul qoyduqdan sonra Doktor Gino təngə gəlib hər şeyə tüpürdü. Çalışırdım ki, əməkçiləri bir yerə yığım, həmkarlar ittifaqı yaradaq, nəsə edək. Amma burada ruh yoxdur. İnsanlarda bircə işləmək hissi yoxdur.
Montegrano da el olmur ki, siyasetçi vəzifəyə seçildikdən cəmi bir neçə ay sonra hamı onun əleyhinə çıxmasın. Sabiq tərəfdarları çox vaxt haqlı olaraq demokratik seçkilərdə qalib gəlmiş rəsminin sonradan yekəxana, korrupsiyoner və ancaq özünü düşünən bir məxluq olduğunu aşkar edir. Gözlənti və nəticə daim burada bir-birini doğruldur. İtalyanın canıbında bürokrat etinasızlığı normadır. Çalışqan məmur ağ milçək kimi nadirdir. Deyə 49 il hökumət qurluğunda çalışmış adam dillənir. Ölkənin prezidentindən tutmuş ən adi İtalyana da insanlarda heç bir borcisi yoxdur. Ələl xüsus məhsullar iş görmək üçün borcisi. Montegrano'da məktəb müəllimlərində işə həvəs yoxdur. Müəllim üçün işə gəlməmək yaxud gecikmək adi hal alıb. Uzaqbaşı müəllim 4 saat dərsini deyir və ondan sonra uşağın həyatına heç bir maraq göstərmir. Özünü solçu sosialist kimi təqdim edən əczacı da işinə borcisi ilə yanaşmır. Onun fikrincə dərman təchizatı tapmaq lazım. Bu adamlara bu dərmanları çatdırmaq onun işi deyil. Montegranosilərdən heç yaxşı əsgərə çıxmaz. Nə qədər cəsur olsalar da, amoral ailəçilər adətən döyüşdə qalib gəlmirlər. Əsgərləri vuruşduran mənsub olduqları quruma, ən azı yoldaşlarına olan sədaqət hissidir. Xudbin özünə qulluq yox. Amoral ailəçilərin cəmiyyətində təşkilat qurmaq, yaxud onu saxlamaq olduqca çətindir. İnsanları təşkilata xidmət etməyə sövq edən xüsusiyyət qeyri-eqoistik, qeyri-materialist motivlərdən qaynaqlanır. Uğurlu təşkilatın başlıca cəhəti odur ki, onun üzvləri bir-birlərinə etibar etsinlər. Yüksək əxlaqı olan təşkilatda belə anlanılır ki, hamı təşkilatın ümumi rifahı naminə kiçik və bəzən də böyük fədakarlıqlara gedəcək. Avropalıları Amerikalılarla müqayisə edən Alexis Tocqueville o zaman yazırdı. Ümumilikdə düşünmürəm ki, bizdə xudbinlik Amerikadakından çoxdur. Fərq ondadır ki, orada xudbinlik maariflənmiş hal alıb. Amerikalı özəl maraqları ictimai maraqlara qurban verməyin vaxtını bilir. Biz isə hər şeyi əldə saxlamaq istəyirik. Nəticədə hər şeyi itiririk.